Binəqədi rayonu Biləcəri qəsəbəsində yol kənarında dayanacaq pavilyonu sökülüb. Sakinlər deyir ki, 5000-dən çox sakin məhz bu dayanacaqdan istifadə edirdi. Maraqlıdır, dayanacağı kim və nə üçün söküb? Əməkdaşlarımız buna aydınlıq gətirməyə çalışıb, baxaq. Binəqədi rayon Biləcəri qəsəbəsi Yəhya Hüseynov küçəsindəki dayanacaq pavilyonu dünən səhər saatlarında naməlum şəxslər tərəfindən sökülərək ərazidən götürülüb. Sakinlər deyir ki, söküntü zamanı etiraz etsələr də onlara məhəl qoyan olmayıb. Bundan başqa, həmin yoldan keçən avtobuslar da dayanacaqdan kənar saxlamır. Gördüm ki, burada qazırlar söküntü iş aparılır. Dedim, nədir, nə məsələdir? Dedilər ki, bizə yuxarıdan göstəriş verilib. Biz bunu sökməliyik, başqa yerə aparılacaq. Avtobus da bu astanovkaya görə dayanır. Əgər astanovka olmasa, burada avtobus dayanar mı? Uşağı var, böyücü var, kiçiyi var. Bunlar gəlib buradan bu astanovkadan istifadə edir ki, məktəbə gedən gedir, iş yerinə gedən gedir. Yağışı var, qışı var, qarı var. Cəmiyyət gəlir burada dayanır, orada dayanmağa yer yoxdur. Oradan keçir, gəlir, burada dayanır ki, heç olmasa avtobus gələndə qaçıb avtobusun qabağına minsin. Araşdırma zamanı məlum oldu ki, Yəhya Hüseynov küçəsindəki dayanacaq Bakı Nəqliyyat Agentliyinin əməkdaşları tərəfindən götürülüb. Səbəbini soruşduqda qəribə cavab verildi. Bu istiqamətdə dayanacağa ehtiyac yoxdur. Qeyd olan istiqamətdə müntəzəm marşrut xətti üzrə avtobuslar hərəkət etmir. Buna görə də pavilyon uzun müddətdir ki, istifadəsiz qalmaqda idi. Bu səbəbdən də köçürülməsinə qərar verilib. Yəhya Hüseynov küçəsində dayanacaq pavilyonu yerləşdiyi əks istiqamətdə iki müntəzəm marşrut xətti üzrə avtobuslar fəaliyyət göstərir, lakin bu hissədə səkilərin hazırki vəziyyəti dayanacaq pavilyonun quraşdırılmasına imkan vermir. May Sağayev həmçinin bildirdi ki, sökülən pavilyon şəhərin digər zərurət olan yerində quraşdırılacaq. Elşad Bayramoğlu, Samir Qaragözov, İsmail Əmirli, ATV Xəbər.